Amerika Birləşmiş Ştatlarının nüfuzlu Nova Publisher nəşriyyatında Azərbaycan alimlərinin nanotexnologiyalar sayəsində monoqrafiyası çapdan çıxıb. Bakı Dövlət Universitetində dünya elminin innovativ və prioritet istiqamətlərindən biri sayılan nanotexnologiya sahəsində uğurlu elmi tədqiqat işləri, fundamental elmi tədqiqat işlərinin nəticələri dünyanın bir sıra nüfuzlu jurnallarında Thomson Reuters agentliyinin siyasına daxil olunan Yüksək Impact Factory jurnalında dərc edilib. Amerika Birləşmiş Ştatlarının Nova Publisher nəşriyyatında akademik Abil Məhərrəmov, professor Məmməd Əli Ramazanov və Bakı Dövlət Universitetinin keçmiş doktorantı, kimya üzrə fəlsəfə doktoru Məhəmməd Rıza Əsaboqtakinin həmmüəllifliyi ilə Perspektiv nanokompozitlər, növləri, xassələri və tədbiqləri adlı monoqrafiyası çapdan çıxıb. Kitabın redaktoru Türkiyənin Hacettepe Universitetinin kimya fakültəsinin professoru Olgün Güvəndi. 334 səhifədən və 10 fəsildən ibarət monoqrafiya Nova Publisher nəşriyyatının dəstəyi ilə ərsəyə gəlib. Monoqrafiyada polimer əsaslı nanokompozitlərin xassələrinin variasiyası və tədbiqləri, xərçəng işini müalicəsində maqnit nanohissəciklərin istifadə imkanları və konkret tədbiqləri, bioloji və tibbi nanohissəciklər, fotodinamik müalicə üçün nanohissəciklərin alınması və istifadəsi kimi mühüm elmi araşdırmalar verilib. Nanotexnologiya istiqamətində çalışan tədqiqatçılar üçün böyük əhəmiyyətə malik olan bu monoqrafiyadan təhsilin magistratura və doktorantura sahələrində çalışan mütəxəssislər də istifadə edə bilər. Qeyd edək ki, İslam Təhsil Elm və Mədəniyyət Təşkilatı Elm və Texnologiya sahəsində 2012-ci ilin İSESCO mükafatını Bakı Dövlət Universitetinin rektoru akademik Abil Məhərrəmova nanomateriallar və nanotexnologiyalar sahəsindəki böyük uğurlara görə verib. 2006-cı ildən isə Bakı Dövlət Universitetində Nano Araşdırmalar Mərkəzi fəaliyyət göstərir. Mərkəzdə aparılan fundamental tədqiqat işlərinin nəticələri bir sıra beynəlxalq qurumlar tərəfindən də yüksək qiymətləndirilir. Elşad Həsənli, Emin Qəhrəmanzadə, Zərifə Qurban, xəbərlər.